Eləyəcək. Dəyişən qərarlardan biri də fəaliyyətinə icazə verilən sahələrlə bağlıdır. Onlara icazəli işçi sayının azaldılması ilə bağlı xəbərdarlıq var. Xəbərdarlığa əməl edilmədiyi halda icazə EGOVAS portalında bu icazələr avtomatik ləğv ediləcək. Xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 19 iyun tarixli 208 nömrəli qərarında dəyişiklik edilməsi haqqında qərara əsasən fəaliyyətinə icazə verilmiş sahələrdəki işçilərin 50%-nin işə çıxmasına icazə verilir. Və həmin sahələr üzrə mülki hüquq müqavilə ilə işləyənlərə verilən icazələrin sayı isə əmək müqaviləsi ilə işləyənlərin İmumi sayının 30%-dən çox olmamalıdır və fəaliyyətinə icazə verilən təşkilatlara əməkdaşlarının icazələrini icazə.e-gov.az portalında tənzimləmələrini xahiş edirik. Əks halda daxil edilən icazələr nəzərdə tutulan həddi aşarsa, avtomatik olaraq ləğv ediləcək.